Yeni Azərbaycan Partiyasının Mərkəzi Aparatının İnformasiya Texnologiyaları və İctimaiyyət Əlaqələr Şöbəsinə yeni müdir təyin olunub. Bu vəzifəyə uzun müddət Yeni Azərbaycan qəzetində çalışan Nurlan Qələndərli təyinat alıb. Qeyd edək ki, Nurlan Vəlioğlu Qələndərov 1989-cu il martın 8-də anadan olub. Bakı Dövlət Universitetində politologiya ixtisası üzrə bakalavr və magistraturanı fərqlənmə ilə bitirib. AMİA'nın Hüquq və İnsan Haqları İnstitutunda Siyasi İnstitutlar və Sistemlər ixtisası üzrə doktorantura təhsil alıb. 2009-2022-ci illərdə Yeni Azərbaycan qəzetində müxbir və şöbə redaktor vəzifələrində çalışıb. Yüzlərlə siyasi analitik məqalənin Böyük Yolun Müzəffər Davamçısı adlı kitabı müəllifidir. Bir sıra dövlət qurumları tərəfindən təltif olunub. Göstərilən etimada görə Yeni Azərbaycan qəzeti partiya rəhbərliyinə minnətdarlıq edir. Qəzetimizin kollektivi Nurlan Qələndərlini təbrik edir. Bundan sonraki fəaliyyətində uğurlar arzulayırıq.